Şikayətinizlə bağlıdır. Şikayətim onunla bağlıdır ki, mən 94-cü ildə bizim icra hakimiyyəti ev növbəsindən çıxartdı. Bizim xahişdə, bizim deyim, ərizəmizlə özləri tapşırıq verdi. Kim istəyirsə torpaq sahəsi verək də, elə bir tikinti dayandırılır. Mən də ərizə yazdım ki, mən də istəyirəm. 94-cü ildə bizə Mingəçevir şəhərinin Günəşli massivində deyilən yer var. Orada 600 torpaq sahəsi verdilər ev tikdirmək üçün. Mən də onu ev tikdirməyə imkanım yox idi, amma sitqə elədim, ağaclar əkdim, gül çiçək əkdim. Ondan sonra hər dəfə neçə dəfələrlə də getmişəm. Dəfələrlə yox, elə hər həftədə 2-3 dəfə işdən çıxıb getmişəm. 2007-də də, 2007-də bir də getdim ki, məhəllənin sitqası sökülüb, ağaclarım oca da çıxarılıb da. Nəyəsə soruşdum, kimdir də bunu belə deyən, bax yer mənim deyə, sərəncamı, bax devlət mənə verdiyi sərəncamı görsətdim, bax bunu. Hə, mənə dedilər ki, bəs bunu qonşu rayonun, Yevlax rayonun aşağı bucaq kəndinin kənd bələdiyə sədri var, Vəliyyəddin. O elə bil, öz üçün. Da, mən imkanı var deyinə, mənim sözümə məhəl vermədilər. Yəni, setqamı da söhdü, əkinimi də daxdı, 20 parasını satdı, 3 sotunu. Üç sotunda da öz üçün bax belə ev tikdirib. Kənd bələdiyyəsi sizin torpağınızı söktü. Ay sağ ol. Hansı kəndin? Yevlax rayonunun aşağı bucaq kəndinin bələdiyyəsinin kənd sədri. Hı-hı. Kəndin sədri və bələdiyyə. Bax deyə, bax bu həmin bax o tikdirdiyi evdir. Bu mənim materiallarımdır. Tikəndən sonra bunları çıxardıb çölə tökdü. Qonşuma da tapşırıb ki, gəlsin yığsın aparsın. Mən də kirələrdə qalan adamam. Qonşuya dedim ki, mən hara aparım onu, kirədə qalan adamam da. Sonra bir də getdim ki, yoxdur. Bax, bu artırma elədi buranı. Həmin bu materiallarda işlədi. Fəhliyyəsinə deyib çatmasa mən aldığım. Gəlinin kubiklərini işlədərsiniz. Deməli, bu bunları da işlətdi bura, sonra da məhkəmələrdə deyir ki, onun heç nəyi yox idi. Halbuki, bax, balanın canına, bax, bu mənim özüm aldığım materiallardır, bax bunlar. Hə. O baş verən hadisə ilə bağlı hansısa bir məhkəməyə müraciət eləmişsiniz mi bu? Mən deməli, birinci Mingəçevir məhkəməsinə dedim. Mingəçevir məhkəməsində dedim ki, tikintini dayandırın da, bu mübahisəli söhbət isə tikintini dayandırır. Mingəçevir məhkəməsində Şəfiyev... İspəndiyər. İşə baxır. İşə o baxırdı. Hə, o mənə bir neçə dəfə məhkəmə oldu, mən getdiyim, o gəlmədi. Amma sənədləri hansı vasitə ilə isə çatdırmışdı ona. Məhkəməyə tərəf verən siz oldunuz. Mən verdim, hə. Mənə dedi ki, Şəfiyev, Mingəçevirin bu tərəfində olsaydı, saxladım. Belə də saxlada bilmərəm. Bunun nə dəxli var? Ya Mingəçevirin o tərəf. Bu söhbət mübahisəlidirsə, bunu saxlada bilərdi də, bunun ixtiyarı var idi. Daha sonra Şura verdim. Mənə dedilər Yevlax məhkəməsinə verdim. Yevlax məhkəməsinə verdim. Oradan göndərdilər məni Şəki İqtisadiyyat məhkəməsinə. Oradan Apellyasiya məhkəməsinə. Apellyasiya məhkəməsində deməli mən o baxdım ki, bunlar da bunun neçə dəfələrlə olandan sonra bunun sözünü dedi. Mən dedim Ali məhkəməyə. Ali məhkəməyə işə baxandan sonra işi göndərdi təzən Şəki Apellyasiya məhkəməsinə. Hədə Şəkiyə. Deməli, onlar yenə də onun öz sözlərini dedilər. Bir də mən verdim. Ali məhkəməyə bir də verdim. Ali məhkəmədə də ikinci dəfə işimizə baxan Sevda xanım idi. Sevda xanıma həmin adam qayıtdı dedi ki, möhtərəm hakim, düzdür, ərazi Mingəçevirin ərazisidir. Mən də deyir, kasıb bir insana mal heyvanımı satıb orada ev tikdirmişəm. Mən də fikirləşdim ki, bu bələdiyyənin sədri işləyə, bu kasıb heç hesab eləyir sözünü. Mən də yetim bir uşaqla kirələrdə qalıram, məni varlığı hesab eləyirmiş bu. Sevda xanım da əsas qərarlarla, bunun dediyi sözlərlə, ucuq təzim bir də apellyasiya göndərdi. Sizə məxsus torpağı belə başa düşürsünüz ki, kənd bələdiyyəsi alıb əlinizdən özü üçün ev tikib. Özü üçün, hə, ev tikib. Yevlax rayonunun hansı kənd bələdiyyəsi? Yevlax rayonunun aşağı bucaq kəndinin kənd bələdiyyəsi adı. Adı soyadı. Vəliyyəddin, Əhmədov, Vəliyyəddin, Əhədov. Elbi yoldaşının adını alıbdı da. Təzədən mən bir də apellyasiya getdim, mənə apellyasiya məhkəməsi çağırdı. Orada da axırıncı dəfə mənə apellyasiya məhkəməsində mənə dedilər ki, sübut yoxdur. Sizin sənədlərin üst-üstə düşməsi haqqında sübut yoxdur. Mən də Ali Məhkəmədə fikirləşdim ki, Ədliyyə Nazirliyi özləri təşkil edib də gətirdilər. Dedim, yəqin sənədlər dokumentlərindən onu götürüblər. Ali Məhkəmədə onu göstərdim, dedim ki, bu sübut deyil də, sübut deyil bu. Yəni ki, sənədlər üst-üstə düşməli. Yazıb ki, ərazi Mingəçevirin ərazisidir, o adam qanunsuz alıb da.
Deyir ki, o da mənə qayıtdı ki... Siz bütün məhkəmə stansiyalarını belə başa düşdü ki, uduzmuşsunuz. Ali məhkəmədən sonra heç sərə gedə bilməmişəm. Yəni, uduzmuşsunuz. İndi işi Avropa məhkəməsinə verməlisiniz, onda deyirsiniz, imkan yoxdur. Nə demək istəyərdiniz, bax, nə müraciət edirsiniz? Mən demək istəyərdim ki, birinci öz xalqımla, öz dövlətimlə, qadınlarımızı niyə bu vəziyyətə salırlar? Birinci mənim sözüm budur. Hı-hı. Bax, bunun məhkəmə, mən 7 yaşım var idi, qızımın 7 yaşı var idi. Bax, bu məhkəmələr fikirləşdilər ki, bu qadının əri yox, əri ölüb. Kirələrdə qalır. Bu qadın bu uşağı necə saxlayır? Bu, bizim məhkəmələr onu fikirləşdi. Bir mənim bir maraqlandıran odur. Fikirləşdilər onu, deməli sən burdan kimləcə pul alır, sən uşağı saxla, amma bu yetim uşaqlar qapıda necə qalır, onu niyə fikirləşmirlər? Uşaq idi, da məhkəmələrə dəfələrlə özümlə aparmışam, indi kimliyə də qoymalıydım. Məhkəmələr onları bilə-bilə yenə də onun xeyrinə həll elədilər. Bakıda kirayə qalırsın belə? Kirədə qalıram, bir yığın borç xərcim var idi. Mən elə vaxt olur ki, yaşıma görə mən iş tapmamışam, mən əldən faiz pul götürüb mən uşağımı şirayatı yedirtmişəm. Bax, balamınca bu dəqiqə bir il neçə aydır, 16-cı ilin oktyabr ayında 1100 manat bir nəfərdən pul götürmüşəm dolanışıq üçün 1100 manat. Mən indi onu, qızımın atasızlıq pensiya kartını oraya qoymuşam, zaloq. Mən indi onu düzəldib, mən onu verə bilmirəm ki, o kartı oradan götürüm, uşağımı özü xərcləsin, uşağımı xərcləyim. Bax, belə mənim məhkəmələr bu vəziyyətə salıbdır. Nə müraciət eləmək istəyirsiniz? Müraciətim odur ki, mənə bir yol, kim bir qan, bir şuurlu bir insan mənə bir yol göstərsin. Mən neynəməliyəm? Mən hansı yolla pul qazanmalıyam ki, mən uşağımı saxlayaydım, böyüdəydim. İndi düz deyib böyütmüşəm, boya başa çatdırmışam. Amma yenə də axı bu uşağın gələcəyi var axı. Mən indi prezidentimlə, onun yoldaşı Mehriban xanımla xahiş edirəm, mənə bir köməkliyi eləsinlər. Mən ucudda dolana bilmirəm, həqiqətən dolana bilmirəm. Dolana bilmirəm ki, mən kartı ala bilmirəm. Dolanışığım yoxdur ki, yəni verəm xalqın pulunu dolanışıq kartı götürəm. Pensiya kartınız gir oradadır. Hə, zaloq qoymuşam da, onu götürmüşəm elə 1100 manat dolanışıq üçün, Allah haqqı. Prosto onlardan xahiş edirəm, Mehriban xanımdan, İlham Əliyevdən, xahiş edirəm ki, mənə köməkliyi eləsinlər. Mənim torpağımı və bu neçə illərdir mənə vurduqları ziyanları mənim özümə qaytarsınlar. Öz, bu adam da tikdiyi ev, sən deyən ev deyil, ha deyəsən ki, gözəl, burada görsən mənə baxma. Tələm-tələsi 20-25 santı bunun ölçüsü var, bünövrəsinin ölçüsü. Həmin bu ev iki tərəfdən də çatlayıb. Deyəsən elə belə yaxşı ev dikib, yox da. Bunlardan xahiş edirəm, mənim torpağımı özümə qaytarmağına kömək eləsinlər. Mənim, yəni bu vəziyyətdən çıxarsınlar. Mehriban xanımla əsas da istəyirəm köməyi, Mehriban xanım da qadındır, bir anadır. Özü başa düşər ki, qadını bu fasında saxlamaq, bu zülümü vermək düzgün deyil bu ölkədə. Bu hansı bir bu ölkədə. Xahiş edirəm, Mehriban xanım, sizdən xahiş edirəm dəfələrlə mənə köməkliyə edin. Mənim bu vəziyyətdən çıxardın siz.